Son günlər YouTube kanallarımda yorumları ona görə cizlədirəm ki, bəzi zircibillər, ropalezlər, ata və anasından bixəbər olanlar və Mulat və Metislər özlərinə yarayan və arxalarına yapışmağa layiq yorumları ilə Orusun anusuna girməyə cəhd edirlər. Xəlil Rızanın dili ilə desək, bu züyüçülər, zurnaçılar, şeypurçular, boşqab dibi yalayanlar, tiranların yambızını biraz altdan öpənlər başa düşmürlər ki, belə adamlardan Orus yaxşıdır. Bunların qanı və yanı əldən gedib. Terror törədib, Tacikin zəif bənd kimi müsəlman olaraq boynuna yıxan Orus sizdən yaxşıdır. Sizin Ağa Məhəmməd Şah Qacar demişə, qanunuz xarabdır, xune xarabsız, artıq yəqin ki qozbel olmuşsuz, qəbir düzəldə, kanalıma abunə olmayın.